qarğa və tülkü Mirzə Ələkbər Sabir Pendir ağzında bir qara qarğa uçaraq qondu bir uca budağa. Tülkü görcək yavaş-yavaş gəldi, endirib baş ədəblə çömbəldi. Bir zaman həsrəti ilə qarğa sarı altdan-altdan martdı baş yuxarı. Dedi: "Əhsən sənə ağarğa ağa" Nə nəzakətlə qonmusan bu dağa. Bəzədinsən bu gün bizim çəməni, şad qıldın bu gəlməyinlə məni. Nə gözəlsən, nə xoş liqasan sən, yeri var söyləsəm, hümasansan sən. Tüklərin də ipək kimi parlaq, bəd nəzərdən vücudun olsun iraq. Bu yəgindir ki var, sevimli səsin, oxu versin mənə şəfa nəfəsin. Böyle sözdən fərəhlənib qarğa ağzını açdı ta ki etsin "ğa". "Ğa" edərkən həniz bir zəkərə pendiri dimdiğinden endi yerə. Tülkü fövrən havada qapdı. "Yedi qarqaya tənə ilə." - belə dedi. Olmasaydı cəhanda sarsaqlar ac qalardı, yəqin ki yaltaqlar.